Milli Məclisin deputatı Əli Mənsimli parlamentdə çıxışında bu sözləri deyib. Stat, yanvarın 5-də benzinin qiyməti cəmi 10 qəpik artırıldı. Həmin gündən etibarən bazarda qiymətlər günü-gündən kiçik rəqəmlərlə hər gün qalxır. Növbəti dalğa kimi monopolistlər Novruz bayramını bəhanə edib qiymətləri qaldırır. Dünyada bayramlar zamanı qiymətlər aşağı düşür. Onlar bu zaman uduzmurlar, əksinə dövriyədə qazanırlar. Artıq Azərbaycanda monopoliyaya son qoyulub həmin üsula keçmək lazımdır. Həmin işbazları Novruz bayramında qiymət qaldırmasının qarşısını almağa çağırıram. Məhsul nə qədər bol olarsa, qiymətlər iqtisadi cəhətdən aşağı olar. Statın sonu.